Uşaq yıxılan əsər yıxılar. Bu təfəssüsə dəyişir. Hədəf. Elə 1 2 3 4 1500 1600 1700 at. Axırda hop fəlakət əmələ gəlir. Mən deyirəm o saçın burasını. Hə. Alo. Alo. Adın çək qulağımdır. Ay fəlakət. Hə, salam əleyküm. Əpəman niyə demirsiniz, hə, gəlmisiniz? Pəma deyin ki, gəlmişik masalıya, mənim də xəbərim olsun, pəma deyin. Hə, fəlakət, sən burada nə qarışsan, yenə nə sürək-sürək gəzirsən buraları? Hə, yox, bu tupoyca, mən masalıdanam da, özüm, masalıdanam mən özüm. Nətər masalı? Xəbəri yoxdur, mən masalıdanam da. Nə oldu, hə, keçən dəfə Füzulidə olardın, deyirdin, mən Füzulidənəm, nə bilim, Sabirabadda olardın, deyirdin, Sabirabaddayam. Sən nə oldu, keçən dəfə Kəsən də dəqiqləşdirdim. Sən demə, mənim bu babam yoxdur, babam. Mənim babam əsli bu Füzulidəndir, eşidən, əsli Füzulidəndir. Bu nənəm də Qazaq tərəfdəndir, nənəm Qazaq tərəfdəndir. Elə bil ki, onlar nə tərsə tanış olub, anam da mənim bu şeydəndir, bu Sabirabad tərəfdəndir, başa düşsən. Atam da düşür qaxa, başa düşsən. Elə bil, bunların hamısını qarışdıranda, elə bil, mən masalıdan olurum mən, masalıdan olurum. Nə tupoy danışırsan, fəlakət. Niyə? İpək yol adında rayon yoxdur, İpək yolu trasdır. Mən beynimi xarab edirsən. Elə bir İpək yolundan Astarıya gedirdik, çatdırmadıq, atın belində oldum da, orada çatdıramadım. Mənə də ki, mən beynimi xarab edirsən, hara fırlatsan, hamımız o Azərbaycanlıyıq da, hara fırlatsan, hamımız Azərbaycanlıyıq. Bu adam olub, yavaş yavaş. O özür fikirləşdim.